Naxçıvan Muxtar Respublikası xəstəxanası tərəfindən müttəmaədə olaraq humanitar tibbi aksiyalar keçirilir. Bu günlərdə humanitar aksiyalara Vətən müharibəsi iştirakçıları olmuş qazilər cəlb edilib. Bu məqsədlə Naxçıvan Muxtar Respublikası Səhiyyə Nazirliyi tərəfindən təsdiq olunmuş tədbirlər planına əsasən xəstəxananın kollektivi bu dəfə Culfa rayonunda yaşayan Vətən müharibəsi qazilərimizin evlərində olublar. Aksiya çərçivəsində yaralı hərbi qulluqçularımıza müxtəlif ixtisaslı həkim kollektivi tərəfindən xüsusi səhiyyə xidməti göstərilib. 13 həkim, 2 e, sarğı tibb bacısı, laborant texniklərdən ibarət bir qaidamız artıq Culfə rayonu Əlincəqolundayıq. Burada Culfə e, rayonundan verilən məlumata görə 13 qazimiz vardır. Bunların hər birinə ayrı-ayrılıqda evlərində e, evlərinə gəlirik, müalicələrini başlayırıq, müalicələrinə başlayırıq. 3 qazimizin yaralarına sarğılar olunub, tiçiklər söküldü. 2 e, qazimizi Naftçıvan müxtəlif xəstəxanasına dəvət etdiyi fizioterapevtik müalicələr üçün bir qazimizin Oste sinttez deyilən əməliyyatını bu gün aşağı üçdə birinin odlu silah yaralanmasından sonra keçirilmiş əməliyyatdan sonra artıq bunun rentgenoloji müayinəyə baxışa ehtiyacı olduğu üçün müxtərasif xəstəxanasına dəvət elədi. Vətən müharibəsi qaziləri onlara göstərilən diqqət və qayğıya görə minnətdarlıqlarını bildiriblər döyüşlərdə zamanı Qırmızı Bazarda yaralandım. Sonra başda təhlil olundum, müalicə olundum. Ondan sonra Naxçıvana gəldim. Müalicəni burada davam etdirmək üçün gəldim. Mən Naxçıvana gələndə çox pis, pis bir vəziyyətdə gəlmişdim. Heç kaster də mənə köməkliyi edə bilmədi, çünki sol ayağım olmadandan aşağı hiss eləmədim. Ümidim yox idi. Heç gözləmirdim ki, mən ayağa qalxım. Heç, heç ayağımın hiss eləməyini ümid eləmirdim. Çünki görən ayağımda hiss eləyəcəm. Amma indi bu günkü gündə ayağa qalxmışam. Özüm öz ayağımla gəzirəm, gedirəm. Xidmət dəvam etdirmək istəyirəm. Qələməz azad, azad olmamış zamanı Cəbrayılın Cəbrayıl istiqamətində döyüşlərdə yaralanmışam. Yaralanıqdan sonra Birsailik mərkəzi klinik xəstəxanada tibbi müayinə olunub, müalicə olunmuşam. Am bu həmin xəstəxanada olduğum zaman Cənab Ali başkomandan və birinci xanım mehribanə ev tərəfindən bizlə görüş keçirilib, görüş zamanı bütün diqqət və qayğısını bir daha da Azərbaycan ordusunun diqqət və qayğını hiss etdi. Orda müalicəm davam etdikdən sonra hal-hazırda məzuniyyətə buraxılmışam. Məzuniyyətdə olduğum vaxtda bütün müalicə və müayinə ilə təmin olunur. GD-dəki Naxçıvan Muxtar Respublikası Səhiyyə Nazirliyində şəhid ailələrinə, Vətən Müharibəsi qazilərinə və onların ailə üzvlərinə göstəriləcək səhiyyə xidmətinin keyfiyyətinin nəzarətinin təmin edilməsi üçün komissiya yaradılıb. Komissiyanın təşkilatçılığı ilə aksiya Muxtar Respublikanın digər rayonlarında da keçiriləcək. Xatırladaq ki, bundan əvvəl səhiyyə ocağının kollektivi Naxçıvan şəhərində qazilərimizin səhhəti ilə maraqlanıb onlara tibbi yardım göstəriblər. Sadiq Məmmədov, Toğrul Qurbanov, xəbərlər.